Daniel 5-ci fəsil. Belşassarın ziyafəti. Padşah Belşassar 1000 nəfər əyanı üçün böyük bir ziyafət qurdu və onlarla şərab içdi. Belşassar şərab içərkən əmr elədi ki, babası Navxodonosorun Yerusəlimdəki məbəddən çıxardığı qızıl və gümüş qablar gətirsinlər. Və padşah əyanları, arvadları və cariyələri onlarla şərab içsin. Onda məbəddən, Allahın Yerusəlimdə olan evindən çıxarılmış qızıl qablar gətirildi. Padşah əyanları, arvadları, cariyələri bunlarla şərab içməyə başladı. Onlar şərab içərək qızıl, gümüş, tunc, dəmir, ağac və daş allahlara həmd elədi. Elə bu an bir insan əlinin barmaqları göründü və şamdanın yanında padşah sarayının divarının suvağı üzərinə nəsə yazdı. Padşah yazan əli gördü. Onda padşahın bənizi soldu və düşüncələri onu vahimiyə saldı. Belinin əzəlləri zəiflədi, dizləri bir-birinə dəyməyə başladı. Padşah ucadan qışqırdı ki, ofsunçuları, xaldeyli müdrikləri və falçıları gətirsinlər. Gələn Babil müdriklərinə padşah belə dedi: Kim bu yazılanı mənə oxuyub mənasını izah eləsə, ona qırmızı libas geyindiriləcək, boynuna qızıl zəncir asılacaq və padşahlıqda 3-cü adam olacaq. Padşahın bütün müdrikləri içəri girdi. Amma yazılanı nə oxuya, nə də mənasını padşaha izah eləyə bildilər. Onda padşah Belşassar daha da vahiməyə düşdü və bənizi soldu. Əyanları da heyrətə düşdü. Mələkə padşahın və əyanlarının sözlərini eşidib ziyafət otağına gəldi. Mələkə belə dedi: Qoy padşah həmişə sağ olsun, fikirlərin səni vahimiyə salmasın, bənizin də solmasın. Sənin padşahlığında müqəddəs Allahların ruhuna malik olan bir adam var. Sənin babanın dövründə o nuraniliyə, dərrakiyə və Allahların müdrikliyi qədər müdrikliyə malik olması ilə tanınırdı. Baban padşah Navxodonosorun özü onu sehirbazların, ruh çağıranların, xaldeyli müdriklərin və əlamət baxıcılarının başçısı qoymuşdu. Çünki padşahın Beltişassar adlandırdığı bu adam, Daniel iti ağla, biliyə, dərrakiyə, yuxuları yozmaq, müəmmaları açmaq və çətinlikləri həll eləmək qabiliyyətinə malik olması ilə tanınmışdı. İndi qoy Danieli çağırsınlar, o sənə bunun mənasını izah eləyəcək. Onda Danieli padşahın hüzuruna gətirdilər və padşah ondan soruşdu: Padşah babamın Yahudadan sürgün eləyərək gətirdiyi Yahudalılardan olan Daniel sənsənmi? Mən sənin barəndə eşitmişəm ki, səndə Allahların ruhu var, nuranilik, dərrakə və böyük müdriklik sahibisən. Budur. Hüzuruma müdriklər və ofsunçular gətirildi ki, bu yazılanı oxuyub mənasını mənə açsınlar. Amma onlar bunu mənə izah eləyə bilmədi. Sənin barəndə isə eşitmişəm ki, yozum verib çətinlikləri həll eləyə bilirsən. Əgər indi bu yazılanı oxuyub mənasını izah eləyə bilsən, sənə qırmızı libas geyindiriləcək, boynuna qızıl zəncir asılacaq və padşahlıqda 3-cü adam olacaqsan. Onda Daniel padşaha cavab verdi: Qoy hədiyyələrin özünə qalsın, mükafatlarını da başqasına ver. Yazılanı isə mən padşaha oxuyub mənasını izah eləyə bilərəm. Ey padşah, Allah Teala sənin baban Navxodonosora padşahlıq, əzəmət, izzət və cah-cəlal vermişdi. Allahın ona verdiyi əzəmətə görə bütün xalqlara, millətlərə və dillərə mənsub adamlar ondan qorxub əsirdi. O istədiyi adamı öldürər, istədiyi adamı sağ buraxardı, istədiyi adamı yüksəldər, istədiyi adamı alçaldardı. Amma ürəyi qürurlanıb inadkar olanda padşahlıq taxtından salındı və izzəti əlindən alındı. O, insanlar arasından qovuldu. Ağlı heyvan ağlına çevrildi və vəhşi eşşəklərlə yaşamağa başladı. Ona öküz kimi ot yedirirdilər, bədəni göylərin şehi ilə islanırdı. Nəhayət dərk elədi ki, Allah Teala insan padşahlıqları üzərində hökmranlıq eləyir və kimi istəyirsə onlara başçı qoyur. Sən, onun övladı Belşassar da bütün bunları bildiyin halda itayətkarlıq eləmədin. Əksinə,
göylərin Rəbbinə qarşı qürurlandın. Onun məbədinin qablarını sənin hüzuruna gətirdilər və sən əyanların, arvadların, cariyələrin bunlarla şərab içdiniz. Sən qızıl, gümüş, tunç, dəmir, ağac və daşdan olub görməyən, eşitməyən, anlamayan Allahlara həmd elədin. Amma nəfəsin əlində olan və elədiyin hər şeyə göz qoyan Allahı izzətləndirmədin. Buna görə də onun tərəfindən bir əl göndərilib bu sözləri yazdı. Yazılan sözlər budur. Mene, mene, tegel və parsin. Sözlərin mənası isə budur. Mene, Allah sənin padşahlıq müddətini hesabladı və ona son qoydu. Tegel, sən tərəzidə çəkildin və yüngül olduğun bilindi. Perez, sənin padşahlığın bölünərək Midiyalılara və Farslara verildi. Onda Belşəssarın əmri ilə Daniyelə qırmızı libas geyindirdilər. Boynuna qızıl zəncir asdılar və o, padşahlıqda 3-cü adam elan olundu. Həmin gecə Xaldey padşahı Belşəssar öldürüldü. 62 yaşlı Midiyalı Dara hakimiyyəti əlinə aldı.